Hamıya salam dostlar, videomuza xoş gəlmisiniz. Mən də hamıza salamlayıram və bizə yaratdığı bu şəraitə görə də Bookmoloz təşəkkürlərimizi bildiririk. Və bu gün də kitab sevənlər üçün yeni bir kitabla qarşınızdayıq. Kitab sevənlər üçün bu gün yeni bir kitabımız Sonsuz roman olacaq. Müəllif, tərcüməçi, yazıcı, müəllim Əli Rızazadədir. Müəllim deyirəm, çünki mənim müəllimimdir və Əli müəllim bizə kitabı hədiyyə etdiyi üçün ona minnətdarlığımızı çatdırırıq. Sonsuz romanı real faktlar əsasında yazılmış bir romandır. Bu romanın baş qəhrəmanı sahibin başına gələn hadisələrdən bəhs edir. Sahib əsgərliyə getdikdən sonra vətənə qayıtmır. Bunun isə səbəbi onun sonsuz sevgisi idi və sonra isə sahibin başına gələn böyük bir pis bir hadisə onu yenidən vətəninə qayıtmağa sövq eləyir. Sahibin istəmədiyi halda başına gələn bu hadisənin səbəbkarı, təqsirkarı isə erməni bir qadın olur. O bu hiləli yol ilə sahibi ailəsinə, ailəsə və ona xəyanət etməsinə yol açır. Sahib isə bu səbəbdən özünü daim günahkar bilir, özünü bağışlamır. Və vətəninə qayıdan onu əsgərliyə getdiyi müddətdən daim yolunu gözləyən uşaqlıq dostu və onu sevən qadınla ailə həyatı qurur. Ailə həyatı qursa da o heç vaxt Kristinanı unutmur və sahib başına gələn bu hadisələri isə fərəhlə bölüşür və fərəh isə bu hadisələrə qısqansa da ancaq bunu heç vaxt sahibə bildirmir. Tənhalıq sonsuzluqda betərdir romanında. Yazıcı bir əsasən sevgiyə toxunur, amma bir çox məsələlər də burada özünü göstərir ki, bunlardan birini sizə çatdırmaq istəyirəm. Təsəvvür edin, əlinizdə bir qlobus tutmuşsunuz. Dünyada itirdiyiniz insanlar əlinizdəki kürənin içərisindən heç yerə getməyə bilər. Elə bu planetin içərisindədirlər. Ya bu başında, ya da o başında. Bu kürənin çırpıb gediləsi qapısı da yoxdur. Ya hansısa bir səsini ayaq üstə gəzəcək, ya da ölüb içində uzanacaq. Başqa yol yoxdur. Kitab həqiqətən maraqlı bir kitabdır məncə Sərhan. Alıb oxumağa dəyər. Müəllif əsərin davamını isə oxucunun öz üzərinə buraxır. Bu əsərdə Aqil sənin sahib olan münasibəti. Məncə səhvsiz insan yoxdur. Sahib də həmçinin istəmədiyi halda deyilmiş kimi erməni bir qadın hiləsinə düçar olmuşdu. Və bu yenə də ona baxmayaraq o öz səhvini başa düşür, özünü cəzalandırır. Məncə əsas elə budur ki, yəni öz səhvini başa düşür həmçinin. Amma ən başda yəni o bu hadisəni daha tez çatdırmalı idi. Yəni o həddə çatmasını gözləməməli idi. Öz səhvini daha tez boynuna ala bilərdi. Və bugünkü kitabımızdan bu qədər. Əgər video xoşunuza gəldisə, videomuzu bəyənin, yorumlarınızı qeyd edin. Və bugünkü kitab videomuzdan bu qədər. Hələlik. Sağ olun, salamat qalın.